Gəncə şəhərinin Kəpəz rayonunda 4 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində ümumi sahəsi 40 kvadrat metr olan bir otaqlı mənzildə yanğınla nəticələnən partlayış baş verib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, yanğın nəticəsində mənzilin yanar konstruksiyaları və ümumi sahəsi 70 kvadrat metr olan 2 otaqlı qonşu mənzilin yanar konstruksiyaları 60 kvadrat metr sahədə yanıb. Partlayışın zərbəsindən hər iki mənzilin divarları dağılıb. Qapı və pəncərə çərçivəsi yerindən çıxıb. Digər mənzillər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə nəticəsində 3 nəfər xəsarət alıb. 15 nəfər bina sakini yanğın söndürənlər tərəfindən təhlükəsiz əraziyə təxliyə olunub. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır.